Yani bir daha hoş gördük hamınızı. Verilişlerimiz devam edir. İndiyse telefonlarımızı da açık koyuruq. Milletimiz için bugün hayatı günlerimizden yine de biridir. Karşımızda büyük tezahüratlar gelir. Karşımızda direnişme devam edir. Bu Azerbaycan'da, Güney Azerbaycan tarihinde en uğurlu günleri geçiririk. Təşkilatlarımız yaxınlaşıb. Birgə beyanatlar verirlər. Güney Azerbaycan'da demək olar ki, Urmi məsələsi, Urmi gölünün qurudulması, rejimin çirkin siyaseti əslində özünün əksinə dönübündü, özünün əleyhinə döndü. Bu, hərəkətimizin, millətimizin oyanışının, ayıq olmasının nəticəsidir. Əlbəttə ki, mən istərdim bir məsələyə də toxunaq. 7 ilə yaxındır ki, Urmiya gölünün quruması haqqında biz də verilişlər hazırlamışıq, danışmışıq. Bir zamanlar dediyimiz kimi, bəzi dostlarımız hətta bizə deyirlər ki, Urmiya gölünün üstündə çox durmayın, bu ekoloji məsələsidir. Bizim əsl məsələmiz dilimizdir, filandır. Amma biz o zaman dediyimiz kimi, bu bir milli məsələdir. Ekoloji məsələsindən keçib bu. Bu bir vətən məsələsidir. Onun da təbii ki, bu verilişlərin də təsiri olmuşdur. Millətimizin içində saytlarımız, şəxsiyyətlərimiz, Urmiya gölünün haqqında elmi seminarlar aparan, elmi seminarlar hazırlayan böyüklərimizin çox böyük nəticəsi olmuşdu Urmiya gölünün haqqında millətin oyanmasında. Təşkilatlarımız Urmiya gölünün beynəlxalq təşkilatlara çatdırmasında özellikle mənim yadımdadır ki, 3 il bundan əvvəl təqribən Amsterdam toplantısında Camacın indiki idarə heyəti üzvü sayılan Sayın Maşallah Bey Rəzmi o zaman Urmiya gölünün nə qədər mühüm olduğunu gündəliyə çıxartdı. Təbii ki, bəzi dostlarımız onu ekolojidir deyə dedilər, yazılmasın rəsmi surətdə, amma hər halda danışıldı. Və onun da böyük bu son illərdə zəhmətinin nəticəsində Urmiya gölü haqqında bilgilər çoxaldı. Bütün hamının yəni rolu olubdur. Mən bir təşkilatın ya bir şəxsin adı ilə Urmiya gölünü və ya bir televizyonun adı ilə Urmiya gölünün oyanmasını mən bir qrupa bağlamaq istəmirəm. Amma hər ənin öz yerində, öz çəkisi qədər təsir olubdur. İndi millətimiz oyanıb. Millətimiz bilir ki, bu bir propaganda deyil. Bu bir hər hansı dövlətə qarşı bir siyasət deyil. Bu bir həqiqətdir ki, Urmiya gölü quruduqca Azərbaycan məhv olur. Onun üçün millət oyanıb. İndi millət, siz gəlin bu xoş günümüzdə, gəlin təşkilatlarımıza siz də bir yol deyin. Siz də bir yol göstərin. Siz də bir fikir verin. Siz də onlara ruh verin ki, təşkilatlar ayaqda durmaq lazımdır. Və ya nə qədər iradə ilə qabağa getmək lazımdır. Oturmaqdan söhbət gedilmir burada. Gələcək təzahüratlarımızı Azərbaycanın bütün şəhərlərində necə aparacağıq, nə edəcəyik? Mən demirəm onu oturaq danışaq. Amma sizdən də eşitmək istəyirik. Nə etmək istəyirsiniz? Buyurun, telefonlarımız da açıqdır. Görək, Məhmud Əhməd Nəcadın son danışığındakı Ərdəbilə gəlibdə mühüm bir danışıq aparıbdır. Buradan biz nə qazana bilirik? Ərdəbildəki danışığını mən sizə oxudum. Özlərinin yazdığı, özlərinin guzarış verdiyi danışıqdır. Mən sizə oxudum. Buyurun, telefonlarımızı da qəbul edirik. Təbrizdən nümrə 1 eşidirik sizi. Alo. Xoş gördük sizi, buyurun. Salam, salam, Yobalı Bey. Salamlar, xoş gördük sizi. Arz olsun xüsusatçısı, həttən 500 ildən də bir elə bizim əlçimizə zəlzələ gəlibdir, topundan vurmayı var, mələkudu. 500 ildən bir ana dilimiz dünyanın üçüncü dili. Bu güclülükdə dil harmonu sahibidir, olub bir yol farsa sönür. Bək oldu, 500 ildən bir bu anlamaz, nəcud yerlər, məmurların, anlamaz məmurların batımı dəyir bizim başımıza. 500 ildən bir kahvə soda kimin fabrikalar gözəl məramızı, binabımızı zəhərləyir. Bəli. Sən bax bu bir şərəfə gəlir mənim öz ölkəmi özümə tanıtdırır. Bu çox ağır gəlir axı. Necə yəni 500 il bundan qabaq qurulmuş, indi döcür olub. Mən belə fikir edirəm ki,
bunlardan evvel ahire birliğiyle kurtarmak lazımdır. Ayrı yol yoktur. Yani sizin nəzərinizdə, yani səmimiyyətlə deyirəm, sual soruşam səmimiyyətlə. Doğrudan da bu dövlətin dediklərinin, yani mən oxudumda danışığını bütün başdan ayağa oxudum. Bunun danışığında bir dənə düz söz tapa bildiniz. Yani mən axtardım, bir dənə tapamadım. Mən vaqiyyəti, məsələ, bir dənə sözdür. Mən 24 yaşım var, özümdə müzik sənətində çalışan bir adamam. Mən ki, şəxsən bunlardan heç vaxt gözüm ruhişmir, özümü öz bir qoldu işimlə bir insanın mənfəəti olsun. Və bunların danışdığı ilə 30 ildir bir-birinə bənziyir. A, fərqli bir zat var, sizi bizə anladım. Və qol demişdi, ha vaxt bu millət ərziş qalı olub, düzgün bir iş aparıblar. Yalandan ilə danışmaqdır da 30 ildir. Ya mallası, ya şəxsisi, heç fərq eləməz ki. Mühüm budur ki, Azərbaycan büyün yanır. Mənim ölkəm büyünlərimə və qol deyir, gedib öz o ölkə ki, özü də bir dən məsələn, dünyada birincilərdəndir. Dünyada birincilərdəndir. İndi bir dənə sualım var, Əhməd bəy. Buyur. Bunun bombətomu yoxdur bu işləri görür. Bu siyasətinə, bu və qol şarlatanlığına gəlir qabağa. Bu sabah bombətomu olsa neylər, bunu da bir anlat bizim millətə. Ki də və qolu məruf demişdir, elə bir dəfə 500 ildən də bir elə bomb salacaqdı Azərbaycana. Gözləsə də bir dəqiqə cinə də qurulsun. Mən belə fikir eləyirəm ki, bizim tamam təşkilatlarımız əvvəl Allah elə birləşməlidir. Bizim ədəbində elə olanlarımız var ki, belə 20 dənə, 1000 dənə bücür dövlətdən gözəl ölkələrini saxlarlar. Elə qızlar var ki, bunların yolladığı o məmuran əncinə yaxlarlar. Birlik lazımdır. Ayrı yolumuz yoxdur. Birliğə əgər əlimiz çatsa, istiqlalarımız çatıbdır. Və dünya onda bir yol gələr, göstərər. Özü bizə, yəni, dədürü, yəni, dayaq olmağın göstərir. Mən belə fikir eləyirəm. Yine vəxti zalmayayım. Sağ olun ki, bizim dərdimizi deyirsiniz. Yine əlləriz ağrımasın. Sağ çox, olun. Çox sağ olun. Teşekkürler. Təbrizdən, Tehrandan nümrə 2 alaq. Tehrandan. Buyurun lütfən. Tehrandan. Alo. Bəli, buyurun. Alo. Xoş gördük, buyurun. Alo. Buyurun. Alo, salam Ahmet ağa. Salam, buyurun. Yorulmayasın. Çox sağ olun. Sizdən və tamamı günahsızıya zəhmət təşəllərdən mən çox-çox təşəkkür edirəm. Aslan onu gərək deyəm ki, düzü o düşü deyəm rəhbərlərimizdən təşəkkür edirəm. Azərin nəzər ki, siz ki buyurdunuz ağa Əhmədi Necad. Bizim millətimiz gərək ne kələb Əhmədi Necad'ı ki görürlər ha? Yani bu hastaların hamısı bu cürdür. Tək Əhmədi Necad deyir. Yani hastaların hamısı Əhmədi Necaddır. Hiç fərqinizə yoxdur. Bir də siz ki deyirsiniz Əhmədi Necad. O axır günü deyirdi ki, mənə dedilər Ərdəbilə getirmə, özüm baxırdım. Bəli. Deyirdi ki, mənə tavsiyə edilər Ərdəbilə getirmə. Bəli, mən qəbul elədim, deyim, qoy gedir. Niyə? Çün sazman milərlə birdən mənlə xəbər alsalar. Mən bu filmləri göstərdim, deyəcəm, bu Azərbaycan milləti budur var. Yəni, bunun qorxusu hətta sizdən də var, bizdən də var. Yəni, bunun mındar siyasətinə bax. Mındar siyasətə bax ki, bunun gör nə qədər pəs dəfqarı var ki, o gəlməyib Ərdəbilə xidmət eləyə, gəlməyibəsən orada bir şey istitah eləyə. Fəqət gəlmiş də özün tozi eləyə sadmanın əldə ki, ağa, mən milləti ki vururam, o millət dəyərdir. Bizim millətimiz budur. O bir, ondan da getən də. Əhməd ağa, mənim fəqət nəzərim budur ki, bizim müşkilimiz, böyük tərin müşkilimiz budur ki, bizim millətimiz bilməyib, elə ki, gərə ittilatı ola. Əlbəttə, Təbriz, Ərdəbil, o tərəflər ki, otururlar, məsələn, hamılığan tüttülər, onlar çoxlusu bilir. Yəni, Tehran qismətində, yəni hər nə olsa gərək Tehranda olar. Biz gərək tamam enerjimizi qoyaq Tehrana. Mən 5 nəfər olursa, 10 nəfər olursa, 5 nəfər bir-birimizi ayındıraq. Ələn xoşbəxtanə bir şeylər vardır ki, yəni bu Tehranda mən özüm görürəm. Day, indi Urmiya davası çoxlusu gözə dəyinir. Ələn çoxlusu ayrılmaq davası gəlir gözə. Yəni, hamılığan deyirlər, küçədə, bazarda otururuq, danışırıq. Hamı deyir, ama biz bir dəfə gəlir qutulaq. O bilənlər, o bilməyənlərə bizim deyəz müşkilimiz var. İndi nə rəvəşinə bizim o fəallarımız, milli fəallarımız nə cür eləyə bilərlər, güzəş demin sözün tullanı oldu, nə cür eləyə bilərlər ki, bu teçün bizim
cibhəmiz Tehrandır, xətmə qədəmimiz Tehrandır. Biz cəngi başlasaq, hər işi başlasaq, gərək buradan başlayaq. Təbriz çıxırdı. Vəli o cür dünya görəydi, gördü ha, vəli o cür o. Vəli birdən biz Tehran kütləri ayınaq, hamılıqam, birlikdə yığışaq bizim meydan azadıya, ya bu cür bir yerə, o çox yaxşı olar, mənim nəzərimə. Bununla müşkülü fəqət bilməməkdir. Bizim millətimiz gərək oyana, bilə şimdi, əsən ki, mən bavər elə bir ay bundan qalaq, çay bundan qalaq, baxırdım, deyirdim, baba, bu əsən İsrailin televizyonudur. Quranan dostum, əsən öz nəzərimə deyirdim, bunlar o cürdür. Bilməyə mən özüm Əhməd Necadın afadın təbliğini elədim. Bilməyə. Allah şahidəyə babamın əsr vəsəlində Esodur dolandırmazdım. Vəli indi məsələn bir ayın ərzində, bir ay yarının ərzində bilmişəm ki, babam, mən kiməm? Əsən kiməm, mən kiməm, haradan gəlmişəm, mənim cəddim kimdir, torpağım haradır, filanım haradır. Fəqət bizim müşkülümüz bilməməkdir, bilməmək. Vəssalam, bir də hamılıqan bir olmalıyıq. Bir Ərdəbil Təbriz fərq eləməz, hamımız Türk uşağıyıq. Hamılıqan bir olmalıyıq, bir yumruq bunların ağzına. Vəssalam. Çox təşəkkür. Sizə də çox gəşək. Arzular eləyirəm. İnşallah ki, muvaffaq olasınız. İnşallah ki, Azərbaycanda görəm sizi. Çox sağ olun. Yaşasın Azərbaycan, yaşasın Günaz TV. Təşəkkür edirəm, sağ olun. Təbrizdən nümrə 4, buyurun lütfən. Təbrizdən nümrə 4, buyurun. Bizim bildiyimiz qədər Caddə Savədə bir çoxlu bəyaniyələr yayıblar. Sabah, yəni Səşənbə günü üçün təzahürat vardı. Alo. Bəli, buyurun. Təbrizdən eşidək, o məsələyə mən qayıdacağım. Buyurun. Salam, aleykum. Salam, buyurun. Əhməd bəy, olmayasın. Xoş gördük sizi, buyurun lütfən. Əhməd bəy, mən sizdən dənə xahiş edim ki, bu bənamirizə bu düz sözlərin adamları bilə təxş eləyəsiniz. Siz deyirsiniz ki, ay Əhməli Necad, Ərdəbildə heç iş görməyib. Bəli. Düzdür. Vəli, mən deyirəm, ay Əhməli Necad ki, bu 6 ildə Ərdəbildə iş görməyib. Onların 4 dənə işlərini mən sizə istəyəm deyəm. Siz də yayarsınız bənamirizə. Buyurun. Yayılır, sizin sözünüz yayılır. Onun gördüyünün qarşılığında, əlbəttə o yox, o şəxsi şirkətləri deməyəcəm. Qarşılığında bir də farsların hər hansı ustanını deyirsiniz, onu da birin deyin lütfən. Buyurun. Xoş, ay Əhməd Necad, əvvəlin işi ki, Əhməd Ərdəbildə görübdür, siyasi konfasitimiz Ərdəbildə idamə veribdir. Mərdum Azərbaycandan düşmənliyin orada idamə veribdir, ay yedilinə. Bəli. İkinci, bizim böyük ziyarlarımızı, bizim böyük fəallarımızı Azərbaycanın Abbas Hüsanın kimi qəhrəmanlar tutub basıb zindana. Bundan hamısı işdirlər. Bizim ana dilimiz Azərbaycandakı qadağan idi. Bu da dubarə onun qadağanlığının idaməsini verib, yenə qadağan eləyib, qoymur biz yazaq, pozaq öz mədəsələrimizdə. Dördüncü şeyi ki, ay Əhməd Necad bizim bu ustah nədəbirlə gördü. Bu da bizim mənabi təbiyimizdən, şavəzimizdən, sənətimizdən, hamısından çəkib eşə yollub nəvə nəfas məntəqələrinə. Yaşasın Azərbaycan, yaşasın Əhməd bəy, hamımız inşallah. Fars məntəqəsində əlaqəmiz fəqət bildim istədir. Sağ olun. Keşə Fars məntəqəsində deyəydiniz. Yəni uğurların da düz əksini Fars məntəqəsində görürdür. O da bəli, bizim bu işlərimizin hamısını yolluyuruq Fars məntəqələrinə, hamımız hərzadımızı. Çox təşəkkür edirəm. Sağ olun. Qoşaçaydan bir telefon qəbul eləyək. Qoşaçaydan buyurun lütfən. Qoşaçaydan. Bəli, buyurun lütfən. Mən Qoşaçaydan müzahim olmuşam. Biz bu dəryasaya vurmayan moridində zəhvürmüşdüm. Bəli. Bizim bu dəryasaya getdiksə aradan gedir. Bəli. Nə mən eləmək olay bu moriddə? Bu, yəni indi söhbət budur ki, Urmiya gölü aradan gedir, özü də aradan getmir. Onu öldürürlər. Bəli. Bu rejim özü eləyir. Onu öldürürlər, bəli. Bəli, rejim özü eləyir. İndi nə eləmək lazım? Millət ayağa durmasa, fikir eləyirsiniz ki, namaz qılmaqla, xahiş eləməklə bu iş həll olacaq, yoxsa millət durub sözünü deməlidir. Yəni onu da siz də görürsünüz. Yox, valla, namaz qılmaqla ki olmaz. Özümüz yerə himmət eləyək. Bən. Elə olub, az qalıyıq, özümüz ağlayaq. Bən. Göz yaşı ilə dolduraq bu dəryanı. Bən, bən. O da yəni... Bu gölü göz yaşı ilə dolduraq. Mən təşəkkür edirəm. O da doldurmayacaq. Çarəsi bilirsiniz nədir? Azərbaycan itlərinin hamısı. İgitləri, çox təşəkkür. Mən tək Azərbaycan, ya o tək Azərbaycan, Quzey Azərbaycan, ya Güney Azərbaycan. Hamısının tək və tək hamısının kiçiyəm. Sağ olun, böyümüzsüz. Sağ olun, təşəkkür edirəm. Urmiyadan və Marağadan telefon qəbul edəcəyik. Urmiya gölünün qurtarmasının bir dənə çarəsi var. Səddlər açılmalıdır. O səddin də düyməsi Əhməd Necadın əlindədir, dövlətin əlindədir. O da açmaq istəmir. O zaman açacaq ki,
özünü xətərdə görsün. Yəni kökünü xətərdə görsün. O da yəni millətin ayağa qalxmasıdır. İndi millət özü seçsin. Ya otursun evdə, əqlaniyyət, əqlaniyyət sözü altında sakit qalsın, vətən getsin, namus getsin, hər şeyimiz əlimizdən getsin. Ya da qalxıb ayağa sözünü deyəcək. Məncə millət qalxıb ayağa sözünü demək istəyir. Bu, buradan bu yolat onu göstərir, gedişat onu göstərir. İndi sizdən də eşitmək istəyirik, nə eləmək lazım? Buyurun, Urmiyədən nümrə 2. Urmiyədən buyurun, bəli. Bəli, bəli. Bəli, xoş gördük sizi, buyurun. Salam, xoş gördük. Sağ olun, buyurun. Hər vaxt xeyir. Hər vaxt xeyir. Davat bəy. Əhmətli buyurun, lütfən. Əhməd bəy, sən sən? Buyurun, lütfən. Sağ olun. Əhməd bəy, mən sizin təhsil zad olu, deyilsəb milləti yetişir. Buyurun, səssiz millətə yetişir, telefonunuz da, televizyonun səsini azaldın, telefonundan danışın. Buyurun. Azaltmışam. Bəli, buyurun lütfən. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Bir dənə sizin şeir oxuyam, Cavad bəy. Buyurun, bəy. Buyurun. Azəriyyx, Türk oğluyuq, taşmayın. Azəriyyx, Türk oğluyuq, taşmayın. Əskərliklə ölkəmizi saxlayın. Əcvafların sinəsini oxlayın. Urmuz ölün, göz üstündə saxlayın. Əhməd bəy, biz söz etsin deyəm. Buyurun. Bu ara suyunu, deyilsə, Urmuz ölünə gətmək istəyir sözünü. Bəli. Dövlət şeytanlıqla istəyir bu sözü qatın alıya ki, ara suyunu Urmuz ölünə gətməyəmə bizim o ölkələrimiz də deyilsə, Muğan ölkəmiz. Bəli. Ədəbi ölkəmiz. Ya o tay Azərbaycan, ya bu tay Azərbaycan, Poldaş, Mərən, Təbriz, o ölkələr ki, o tərəflərdə vardı. Bəli. Orada da bizim ölkəmizdir. Orada istəyir ki, bu bənəməni salsınlar ya, onlar bir etəz eləsin ki, bizim də zadımız quruyur. Deyilsə, əkinə zəhəmiz quruyur. Bizi bir-birimizdən ayrısınlar. Bu siyasətdir. Zadı deyilsə, araz suyunu bəhanə ilə gətməyə. Bu, bir bəhanədir. Ara suyunu gətirir Urmuz ölünə dönür. Bizim səddəyimiz açdığında, Urmuz ölümüzdə dolar onda. Biz nə arazdan istəyirik, nə zabruddan istəyirik, heç nə istəmirik. Bizim 40 metrdən zabrudda səddirik, ola açdığında bizim Urmuz ölümüzdə dolar. Budur söz. Bəh, çox, çox gözəl, çox təşəkkür edirəm, çox da düzdür. Yəni, bunların siyasətləri bəllidir. Həm istəyirlər Şimalın Cənubu buralar. Həm istəyirlər. Ha, indidən Muğanı xaraba qoyalar, ondan sonra Xurafəni xaraba qoyalar. Azərbaycan, Şumalı Azərbaycan o yandan desin ki, bizim zadımız qurur. Bizi birbirimizə, qardaşlığımızı birbirimizə vursunlar. Bəli, bəli. Qəsd söz budur. Siyasət budur. Sizlər bizi birbirimizə vurdurlar, ara suyunu bura gətirir. Ara suyunu hep gətmə olar bura. Quruyandan sonra neylə ara suyunu gətirir mənə? Bəli, bəli. Bir zaman Urmiyədə 3 bel təvrudun, su çıxırdı. İndi 35-40 metrdən su çıxmır quyulardan. Bundan artıq. Çox təşəkkür. Telefonunuzdan təşəkkür edirəm. Sağ olun. Marağadan bir telefon qəbul edirik. Marağadan buyurun lütfən. Alo, salam Əhməd bəy. Xoş gördük sizi. Buyurun lütfən. Əhməd bəy, elan 5-6 ildir gözləyirik bilirsən danışa bir gün zəhvirmişik danışa. Xoş gördük sizi. Çox lütf eləyibsiz. Buyurun. Əhməd bəy, marağadan zəhvirmişik. Əvvəl Allahumma yemək. Aydın mı? Aydındır, bəli. Əhməd bəy, bizim tarihimiz silahlanmadı. Yani mən o günü, o əvvəl seyirci çarqahda, Məranlı Büyük Çarqahın təzahürata rəsq edilər, ilamiyə yazdılar. Təribən bir 100 nəfəyə tutublar. Bir nəfəyə də küydü deyilidir, o səhənin təhərində bir kət var küydü, Müstafa adında. Bəli. O heyvanı eşittim 4-5 nəfər buymuşdular. Çox da tutublar bilərsin, tutublar bilərsin. Bir dənə bir özə xəbər verim, səhənin baş tərəfindən. Çoğu o yandan çöviyiblər, çox çanasa o yandan da verilər şişə zaziyə. Aydın Əhməd bəy. Bəli, aydındır, bəli. Bir də Əhməd bəy, Məllifə Allahımıza deyəsiz elə bu tezdə bir təzahürat deyərlədə biz tez deyib, biz özümüz geriyə təvizə geriyə elə təzahüratda da təvizin dalında biz vayıq. Bəli, bəli. Elə bu günlərdə... Hələ oyaqdır, təvizə dayaqdır. Sağ olun, bu günlərdə bir bəyanat da çıxmalıdır. Təzahüratlar, böyük təzahüratlar qabaqdadır. Hələ buracan
o qədər yəni o başlanğıc idi. Daha böyükləri qabaqdadır. Bütün Azərbaycanın hər şəhərində də olacaq o cür ki fəallarımız. Əhməd, biz ölməm, biz varıq. Çox sağ olun, çox təşəkkür edirəm. Sağ olun, təşəkkür edirəm telefonunuzdan. Ərbildən 1 və Ərbildən 2. 2 dənə telefonumuz var. Hər ikisini qəbul edəcək. Buyurun. Əhməd bəy, günaydın. Hər vaxtınız xeyir, günaydın sizə. Allah sənə əziz etsin. Mən hər qəbləz bu sözləri, mən o Facebook-umu sizi dostluq buyurdum, tanıdım ki, o gecə mənə açmışdım. Bəli, bəli. Açdımışdı sizə, Əhməd bəy. Sizdən cavab gəlmədi, çox təəssüf edirəm. Mən gedə bilmirəm Facebook-a, amma gedərəm, bu axşam başlısa gedərəm. Mən çox intizadım, çox sözlər var, hala o qazım oyanda. Bəli, bəli. Əhməd bəy, bir dənə də bu... Ayı əntənizat, ay, bağışlar, dilim çönmür buna, ona görə elə dedim. Bunun bir dənə işi vardı, yolu, ki bu peyğəmbərlərə buyurdun ki, hamısı müsəlman bilir. Hə, özü dedi, Fars News yazmışdı, biz demirik. Biz də qəbul edirik, bunu mimmeti gey verirdi, damqeyi yax. Bunun hamısı düzdür, qədər, bunu yalancı hesablamayın bu bətbəxtçi. Bu cümaləmətə basmıyım bunu. Əhməd də, bunu mən bir şahat edəm Əhməd Nicada, əntənizada. O Həzrəti Musa'nın da bir təliyini alsın, salsın bu dərgə və ya doldu, o da ola bilər. Bu bir, bir də ki, bu Ərdəbildə bir baxıydınız, bu vaqiyyət də Əhməd bəy. Yaxdı qabağına çıxanlar vardılar. Axı, mən adam belə utanırdı, axı, Ərdəbildə dünən yox, gəli gün öz qardaşlar, özlərini verdilər. Belə də millət ki, qabağına. Bir tə girəlmə vəyəyi. Bilməyəm, bir hələ bir yağ vəyə 5 dil oluqlardan. Hala bulaq qalsın oyanda. Əhməd bəy, mən çox bu bərnamələyə çox yoxunluyam. Amma sözün əsliyyəti budur ki, bizim millətimiz çox ayrılıbdır. Qardaşlar ki, zəhvirlə ayınmıyorlar. Xeyr, ayrılıblar. Vəli təmam qudrət, təmam imkanatlar, nəft pulundan tutdu, qaz pulundan tutdu, onların əlindədir. Bizim televizyonlarımız onların əlindədir. Vəli millət içində birlik yoxdur sözü salasan, amma birliğin yolu vardır. Birliği nədir salaq millətin içində? Bir yerə görsən, girirsən ki, danışmağa, hamı İranlılar, ha, hətta Azərbaycanlı biz türklər də. Çox istəyik siyasi olaq. Vəli siyasətimiz yoxdur, bacarmıyıq. Harada danışacaq? Mən deyəm, Əhməd, necə olardı? Sən ki, danışmaq başarmısan. Danışmamazlıq ki, başarırsan. Allah sənə insaf etsin. Niyə özü bundan artıq xarab edirsən millətində? 30 ildir yalan, 35 ildir yalan. Bu yalanın alanı yoxdur, xəridarı yoxdur bu millətin içində. Amma xub, çoxları da vardır, özü də görürsünüz ki, alırlar da. Satqınlar. Mən fikir edəyəm, bəzi insanlar ki, türkdürlər, adın qoblar, türk. Liçey ölsələr başlarına, evdə ailələr yenəşələr. Ailələr çıxıdılar, xiyabanlarda kötəyidilər. Olay gələyədə kotral var giyərdilər. Məndən bu qədər, Əhməd bəy, müntazirəm, mənim o fikrimi də cavab verirsən. Təşəkkür edəyəm, Allah səni əziz etsin. Təşəkkürlər. Mən də təşəkkür edirəm. Ərbildən nümrə 2-ni, o Facebook-a da mən gedə bilmirəm, amma çalışaram bu dəfə. Alo. Buyurun lütfən. Alo. Xoş gördük sizi, buyurun. Salam, Əhməd bəy. Salamlar, xoş gördük. Hər gününüz xeyir. Hər vaxtınız xeyir. Yaxşısınız. Sağ olun. İstərdim bunu deyəm ki, nə ay Əhmədinizad, nə o hükumət başında duranlar, əsdən İran ölkəsində nə qədər fas var, hamısı duralar gələlər, Azərbaycana heç iş görənməzlər, çün Azərbaycan oyanıb, istəyir Azərbaycanın istiqlalını alar. Biz istiqlal istəyirik, öz dilimiz istəyirik, torpağımız istəyirik, vətənimizi istəyirik, dilimizi istəyirik. Əslən, Əhməd İncət Hüsnü gəlsin, bir də hər oyuncu qarxana qoysun. Hər nə əşkəyə görsün, biz ağa istəmirik, biz pastarı istəmirik, biz kimə gidəcəyik əhlimizi? Biz özümüzü istəyirik. Bəli. Biz istəyirik, öz qısımızın üstündə duyaq. Bəli. Öz vətənimizdə yaşayaq. Dilimiz azad ola, torpağımız azad ola, istiqlal alaq. Bir bu, ikincisi, mən bir dənə Azərbaycanlı olarıq, tamamı təşkilat faallarımızdan, təşkilatlarımızdan xahiş edəyəm. İstəyirəm ki, hamısı birlikdə, hamısı birlikdə, o həm olaraq, tükələr qabağa, biz də millət olarıq, onların dalında hərəkət edəyək, tədarətlarımıza, mitinglərimizə idamə verək, ta edə bilək, azadlığımızı alaq. Çün biz durub əyağa azadlığımızı almasaq, heç kəs azadlığı qoyub bizə çatı içində gətirib bizə verməyəcək. Gələk biz öz azadlığımızı alaq.
Yaşasın Azerbaycan, yaşasın Azerbaycan. Veren nasın İran, veren nasın İran. Benden bu kadar Ahmet Bey. Çok sağ olun, çok teşekkür ederim. Ben telefonlarımızı kabul edeceğim. Tehran'dan iki tane beyaniye var. Biri ayın 29'unda tezahürata davetli şembe günü saat 6'da, saat 6.18'de İslam şehrin ve Rabat-Kerim, Ekberabad, Gülüstan, Salihabad, Qalemir, Sultanabad ve bütün o məntəqədə olan Azerbaycan türklerini davet edirlər. Saat 6 ayın 29'unda Xiyabani Sevvum, Ekberabad'dan Xiyabani Sevvum'dan başlayacaklar. Besemti, Saxtmanı Şehirdari. Bunu biz lütfen həm vətənlərimizə karşımız budur ki, yaysınlar öz aralarında. Ayın 29'unda yenə də Ekberabad'dan başlayacak Səri Xiyabani Sevvum, Besemti Xiyabani Saxtmanı Şehirdari. Saat 6'da ayın 29'unda. Biri də vardı ki, indi onu da biz oxuyacaq. Save Caddə, Caddə Savədəki Azərbaycanlıların piketidir, təzahüratıdır. Kərəcdən buyursun əzizimiz, telefonumuzu qəbul edək. O biri bəyanlayanda mən fürsatı oxuyacağım. Kərəcdən buyurun lütfən. Alo, salam aleyküm Ahmet Bey. Selamlar, hoş gördük sizi. Rol mirası. Sağ olun, sağ olun. Sağ olun. Buyurun lütfən, buyurun. Ahmet Bey, sesiniz çok yaxşı gəlir, buyurun lütfən. Bu ani 29'unda deyildi ki, təzahürat olacaq. Mən tamam Tehran ətrafımdan xaişdim, maydı, tamam tüyüləydən. Gəlsin o təzahürata şirkət eləsinlər. Bizim indi, bunlar bizi cəngə başlayıblar bizdən. Bəli. Bizim fəqət yolumuz odur, duyaq müqabiliyə. Bizim indi Azərbaycanımız ki, bizim evimizdə xətərdədir. Bizim də çarəmiz yoxdur. Biz fəqət cəhəti yoxlarına cəngə. Ta haqqımızı alaq. Və mən bir yol görmüyorum bunlar bizə qoyublar. Hər yolu bizə bağlayıblar. Çox bunlar doğru. 32 ildir bizə yalan deyirlər. 32 ildir. Olublar bizə supanı fədakar. Mənim fəqat xaişdim, tamam tüyürlərdən oldu ki, bu seyirdə oturmasın evdə. Qalxsın ayağa, öz həqlərini olsunlar. Vəssalam. Sizdən də təşəkkür edəyəm, əlinizdən öpəyəm. Çox sağ olun, qardaşıq, dostuq, sağ olun. Bir telefon daha, Salmastan nümrə 3. Sonra mən Caddə Savənin bəyaniyəsini oxuyacağım. Buyurun, Salmastan nümrə 3. Salamun aleyküm. Salamlar, hoş gördük sizi, buyurun. Səhər vaxtınız xeyir, Əhməd bəy. Hər vaxtınız xeyir olsun. Əhməd bəy, ben adımı deyə bilməyəcəyəm. Çünki bir yaxşı bir söz demək istəyirəm sizə. Biz 121 adamıq. Bəli. Bu gün də elan edirəm, bizimki də 29-unda olacaqdı. Amma bizimki də, sən də bilirsən, tamam, türklər də bilirlər. Mədəni sözlə, mədəni deməklə bizim sözümüzə baxmırlar. Fəqət mən bunu istəyirəm deyəm ki, yayasız bütün türk oğulları Salmasta bilsinlər və eşitsinlər. Bəli, sözlü dediniz, mən təşəkkür edirəm, 120 nəfərsiz dediniz, ondan sonra siz də çıxıb təzahürat eləyəcəksiniz. Əhməd bəy, fəqət sonunda bunu deyə bilirəm ki, türk ölməyib, heç vədə də yurdunu atmayıbdır. Bizdən bu qədər. Çox təşəkkür edirəm fikrinizdən və telefonunuzdan. Sağ olun. Başqa bir telefonumuzu qəbul eləmədən mən istərdim Caddə Savə. Pəxşə Şəbnami bəray şirkət ərhəmayiş etirazı dəryası Urumiyə dər Caddə Savə. Böyük Allah'ın adıyla yazır. Olduğu kimi bəyaniyəni oxuyacağım, sonra telefonlarımızı qəbul edirik. Milləti tarixsaz və sərboləndi Torkə sakini Caddi Sabi. Çənən ki, Muttəli Mübaşi dərpəyə idami siyasətayı Nəcat Pərəstani Dəryaçı Urumiyə. Dərhalı xoşküşüdən, Dəryaçı Urumiyə dərhalı xoşküşüdən və ya bir ibarəti digər sərzəmin madəriman dərhalı əzbeyin rəftən əst. Bir həmin xatir, dərpəyə ruzhayı qozaşdı. Bəradəram və xahirənəma dər əksəri şəhərhay Azərbaycan
دست به اعتراضهای مسالمت آمیزی زده و تا رسیدن به خواسته های برحق خود این به این اعتراضها ادامه خواهند داد. زیرا خشک شدن دریاچه ارومیه مساوی است با کویر شدن آذربایجان و کوچ اجباری و دربدر شدن 14 میلیون ترک آذربایجان و ملت فهیم ترک بر این باور است. این نمادی دیگر از توطئه جریان‌های آشکار و پنهانی است که جهت از بین بردن تاریخ و فرهنگ، زبان، هویت و از همه مهمتر وطن ترک‌ها می‌باشد. حال ما بر ما فرزندان آذربایجان است که با بستن کمر همت چشمه‌ای از دلاوری‌های فرزندان دیار همیشه سرفراز را به نمایش گذاشته و سیاست‌های فاشیست‌های فارس دشمنان قسم خورده این ملت را با اعتراضی مدنی، مسالمت‌آمیز و بدور از هر گونه خشونت پاسگوییم تا نشان دهیم که فرزندان تاریخ ساز ستارخان‌ها سنگر دفاع از ناموس و شرف ترک را به هیچ وجه در این منطقه خالی نخواهند گذاشت. در همصدایی با سایر شهرهای ترکنشین و آذربایجان از جمله قیام عظیم و تاریخی مردم ترک شهر ارومیه در تاریخ 5 شهریور 1390 باری دیگر اتحاد ناگسستنی خود را با دیگر مناطق آذربایجان به رخ دشمنان این ملت خواهیم کشید. اینک روز همت است و سکوت کردن با شرافت ملی و اسلامی من مغایر است. این تکلیف الهی و تاریخی بر تمامی اقشار بالاخص فرزندان سپاهی، بسیجی، انتظامی و روحانیون ملت ترک است. آری، به ملت خود پیوسته و کاخهای فارس پرستی را به لرزه درآورید. اینک بر این اصل تأکید داریم که اعتراض ما کاملا مدنی و به دور از هر گونه خشونت کلامی و عملی خواهد بود و بدین وسیله هر گونه آسیب رسانی به اموال عمومی و خصوصی را مغایر با فرهنگمان و این گونه اعمال را خیانت به آرمان‌های انسانی و اسلامی ملت ترک می‌دانیم. خواسته های معترضان: 1. باز کردن سدهایی که بر روی رودخانه‌های منتهی به دریاچه ارومیه زده شده است. 2. پایان دادن به سیاست‌های نجات پرستانه و تبعیض‌های اجتماعی، سیاسی، فرهنگی که تا امروز نسبت به ملت ترک و سایر ملل ساکن ایران شده و می‌شود. هایدی اسلام شهر ایگتلری، اکبر آباد، گلستان، صالح آباد، قلعه میر، سلطان آباد، رباط کریم و سایر قهرمانلار. شعارها: ارومی گلی جان verir، مجلس onun قتلنه فرمان verir. ارومی گلی susuzdur، آذربایجان اویانماسا uduzdu. هرای هرای من ترکم، Türk dilinde medrese olmalıdır herkese. Mekan: Ekberabad, Serhiyaban-ı Sevvum, bir semt-i Sahtıman-ı Şehirdari. Zaman: saat-i 18 dediğimiz gibi biraz evvel. Mekan da eynidir, zaman da tarihte. Bedez zor, saati yani şişe bedez zor. Seşembe, 29 Şehriveri 1390. Men sehven bu tarihte yanlışlık oldu. Yani bu iki beyaniyede dedim ki iki tane ayrı beyaniyede eynidir, eyni güne eyni tezahürata. Altında yazır: Esle bisto hefte kanun esasi. Her gune tecemmu ve rahpeymayı azad est. Beşer tanki muhil bi mebani İslam ve hemli silah ne başet. Az heme menatıq namburde derkhas mi şevet ki heme bahem bi Ekberabad cem şevim ve az anca hareket konayım. Seşembe günü yani sabah ayın 29'u tezahürat ilan olunuptur Tehran'da ayın 29'unda sabah seşembe günü saat 6'da mekan Ekberabad. Telefonlarımızı da biz indiden yine de kabul edirik. Mekan Ekberabad, Serhiyaban-ı Sevvum 3. küçenin başından
şəhərdarı saxtımanına qədər münəzzəm, mədəni təzahüratlar devam etsin. İstəklər də iki dənə istəkdir. Birinci, Urmi gölünə gedən suların üstündə vurulan səddilər, bəndilər açılmalıdır ki, o Urmi gölünə su çatsın. İkinci istəklər, rejimin nəcatpərəst və ya ırqçı və ayrı seçkilik siyasətinə, ictimai siyasi və fərhəngi baxımından ki, bu günə qədər Azərbaycan türkülərinə olubdur, son qoyulsun. İki dənə əzizlərimizin istəyi var. Irqçılığa son qoyulsun, Urmi gölünün sularının qabağı açılsın və ora su getsin. Bu iki istəklə Tehrandakı soydaşlarımız da təzahürat elan edirlər. Biz gələcək günlərimiz üçün təşkilatlarımızın tərəfindən təzahürat elan olunacaq, onu da televiziyondan elan edəcəyik. Bugün yenə deyim ki, Azərbaycan təşkilatlarının həmrəylik günü kimi, hətta biz deyə bilərik ki, bir çox təşkilatlar, soydaşlarımız birlikdə fikirləşirlər, birlikdə bir mərkəz yaratmağa çalışırlar, bəyaniyələr çıxacaq, gələcək təzahüratlar elan olunacaq. Bu təzahürat, keçmiş təzahüratlardan çox gözəl dərslər alındı və görürsüz, bütün bu qədər tənbəki yanandan sonra, millət etiraz edəndən sonra bir məmləkətin rəis cümhuru gəlib Ərdəbildə milləti necə alladır? Yəni, rəis cümhur Ərdəbildə bizə bir dənə mesaj verdi. İranın rəis cümhuru, bizim deyil. Əhməd Necadın bir dənə mesajı var. Millət, biz o mesajı düz almalıyıq. Əhməd Necad Azərbaycan türklərinə deyir, bunu deyir. Hamız deyir, nadansız, qanmırsız, çünki biz sizi indiyəcən allatmışıq, bundan sonra da allatacaq. Urmiya gölünə də su verməyəcəyik. Əhməd Necadın mesajı budur. Amma bunu üstü örtülü deyir. Milləti allatmaqla deyir. İndi millət, siz ya durub Urmiya gölünün suyunu açdırıb Azərbaycanı qurtaracaqsınız, ya da evizdə oturub Azərbaycanı əldən verib gedib farsların qarşısında nökər qalacaq. Bu qədər sadədir. Qalanını siz təyin edirsiniz. Biz də istəyirik millət gəlsin öz sözünü desin. Azərbaycan təşkilatları da istəyir. O bəyaniyələr də yayılacaq, biz də indidən təzahüratların olmasını dəstəkləyirik. Söhbətsiz. Millətin qeyrətinə qalıbdır və millətimiz də qeyrətini göstəribdir. Yenə də görəcəyik daha amma əzəmətli. Keçmişdəki kimi yox, Azərbaycanın bütün şəhərlərində, böyük şəhər, kiçik şəhər, hamısında bir günə təzahürat elan olunsa, rejim çatabata düşəcək. Heç bir iş görə bilməyəcək. Telefonlarımızı qəbul edirik. Sizdən də nəzər istəyirik. Ərdəbildən buyurun. Bəli, Ərdəbildən buyurun. Bəli. Əhməd bəy, görməyəsiniz. Xoş gördük sizi, buyurun lütfən. Yaxşısınız. Çox sağ olun. Əhməd bəy, Ərdəbildən müzahmurlam. Buyurun. Bu qədərəcətdə ki, indiyəcət nə mənə Fars hökumətindən gördüyümüzü, yəni tamamən görmüşük. Fars hökuməti bir dənə Ərdəbildə indiyin kimi bir dənə siman karxanası vurubdur, siman zavadı vurub, bir dənə artavil karxanası ki, əlan 7 aydır heç karməndləri, heç işgənləri, 1000 dənə işgənləri pul almır. Olsun nəsadı deyilən vərşikəsdə olur, ondan da seçəndə olsun, şəhrək sənətdə tamam şəxsi başlar əlindədir. Ərdəbil cəmatı əlan özü bilsin ki, dərvazı meşkində ya olsun alaqapıda, şüblər nə qəd fəhlə dayanır. Bu Ərdəbilin cəmatının haqqı elə yatmaqdır. Əhməd Necadın ürcəsi var, gəlib bu sözü deyəcək də burada. Bu mərdumə gələkdir. Mənim mərdumdan xarşım budur ki, bu işləri görürlər, bu cür Əhməd Necadın qabağına çıxırlar. Bu təbiidir ki, görəcəklər. Təbiidir ki, görəcəklər ki, Əhməd Necad gəlib burada bu sözü deyəcəkdir. Bəli, bəli. Allatmaqla məşğuldur. Bəli. Allatmaqla məşğuldur. İndiyin kimi də dilimizi əvvəldə əlimizdən alıb. Birinci dilimizi alıb. İkinci də keçəndə kollan bizim mədəniyyətimizi, yəni türk mədəniyyətini ayaqlayıbdır. Bundan əvvəl, 5 il bundan qabaq da Azərbaycanlıların toyunda musiqi aləti qadağan idi, məmnun idi. Qoymurdular. Bəli. Bundan sonra təzələcədə mərdun fişərə qoyandan sonra musiqi alətini tazalıqda azad edibdir.
Bəli. Çox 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 mən təşəkkür edirəm və bəli. İndi qarşım budur ki, bütün işləyənlər azı deməm, çox Artavil karxanasının ağay gəncə rəisidir. Bu ixtilası da 3 ildəm ki, əli var idi. İxtilas 3000 milyard pulun içində əli var idi. Əlan bu karxanada işləyənlər ki, yəqinən ki, bu sözləri heç olmasa ondan biri eşidir. Bəli. Biz 7 aydı sən bir qol deyərlər, nə deyim ki, xanavadın əməyin yetirə bilmirsən, niyə oturmursan evində? O Sümerin tərəfində də tayı, təkər fabrikası, bilirsiniz də onu? Sümerin. Bəli. O da həmsinin. O da həmsinin. Millətin pulunu vermirlər. Bir dənə Fars gədəsi gəlib orada fabrika açıb, dövlətin pulu ilə millətin də pulunu vermir. Heç kəs də etiraz eləyə bilmir. Etiraz eləyəndə salırlar çölə. Yəni, budur. Ərbildən və Stokholmdan bir telefon qəbulləyəcəyik. Sonra 5 dəqiqə telefon qəbulləmək. Əhməd Nəcadın bir dənə böyük bir kəşfiyyatının filmini qoyacaq ki, deyir ki, yer alma əkməyin, onun suyunu götürəyim mə ayrı yerdə sataq, 50 bərabər artıq pul qazanacaqsınız. Özü deyir, mən demirəm. Gülməyin lütfən. Ərbildən buyurun. Ərbildən buyurun. Salam Əhməd bəy. Salamlar, xoş gördük. Salam Əhməd bəy. Yorulmuyasınız? Sağ olun. Sizə və tamam günəsivdə işləyənlərə yorulmuyasan deyirəm. Çox sağ olun əziniz. Ümidim var ki, dünya durduqda günəsividir. Mən istəmirəm çox vaxtınızı tutam. Mən elə istədim o sözü deyəm ki, siz bir dəqiqə bundan qabaq dediniz ki, bu Əhməd Nicat Ərdəbirlə deyib ki, 1 kilo yer alma 250 litr su aparır filan elir. Bugün dünya durub suyun üstündə, Urmu gölünün üstündə bizim dadımıza çatır. Bu Urmiyanın gölün deryasını qurutmaq heçli. Bu seyidə gəlim istəyir Ərdəbirin suyunu aparır. Letir letir aparırlar satarlar. Mən birlikdə istəyirəm tamamı bu milli faallarımız bizi dəvət eləyələr. O zükürdə deyiniz qabaqda bir dənə mitingi var. Bir də bir sualım var budur ki, bunlar nədən bizi dəvət eləmirlər ki, gedək biz təhdilərə sındırıq. Çünki bunu sən də bilirsən. Bəli. Tamam milli faallar da bilir, Əhməd Nicadın özü de bilir, Kurlu Azərbaycan da bilir. Bunlar öz başına koysan gelip setleri aşmayacaklar. Ta gölün qurmağın qabağını alalar. Mən deyirəm ki, nədən bu milli faallar bizə bir dənə fərman vermirlər, gəlin gedək bu setləri özümü sındırıq. Çün durulmasa, bulanmasa durulmayacaq. Biz gərək özümüz qabağa düşək. Biz indi neçə nəfər Azərbaycandan gəlmişik Ərbilə, burada da istəyirik bir cürə fəaliyyətlərimizi başlayaq. Umudum var ki, bizə də köməkli ola bu milli fəallığın tərəfindən. O cür ki, gərək bilələrinin təmasımız ola, təmasımız yoxdur. Biz çalışırıq bulanla təmasımız ola, burada olan tamam türlərə də bir gündə, bir saatdə dəvət edək. Burada biz mitingi qoyaq. Yaşasın Azərbaycan, yaşasın Günəz TV, çox yaşasın Əhməd bəy. Məndən bu qədər sualınız olsa xidmətinizdə qoyuram. Yoxdur, siz Allah da bilir. Çox təşəkkür edirəm. Sağ olun. Mən onu deyim ki, Urmiya gölünün, yəni səddlərin açılması sındırmaqla olmaz. Ona görə ki, əvvəla bir millət, yəni öz külünglə gedib səddi qırmaq olmaz. Bir, ona bir mühümmat lazımdır ya düyməsini açacaqsan. Əgər onu sındırsan, onun qarşısında, qabağında duran bir sürü kətlər, o bir sürü yerləri sel basacaq. Yəni, o su da dağılacaq çölə. Ona görə bu bunun məsələsi rejimi fişara qoyub suları atdırmaqdır. O düyməsi ilə vurar, surun qabağı kontrollu açılar ki, geçsin Urmiya gölünə dağılsın. Yəni, kəndləri də onun səddin altında olan yerlərdə su basmasın. Yəni, bunun xətəri də vardır. Amma Sağlar bəy, Stokholmdan bir söz eşidək, sonra Sağlar bəy, dən sonra biz Əhməd Nəcadın 250 kiloluq yer alma məsələsindən, 250 litrlik yer alma məsələsindən, bağışlayın, tümənlik su qiymətindən danışacaq. Buyurun lütfən, Sağlar bəy. Səlamun əleyküm, Ubalı bəy. Xoş gördük sizi, buyurun. Yorulmayasam, mən vaxt almadan bütün Günəş TV-ni seyredənlərə salam əz eləyəm. Və istəyirdim bir dənə qısa şey oxuyam. Şeydən öncə, Ubalı bəy, mən sizdən xahiş elədim ki, İndiki bu təzahürət besilə olacaqdır, Tehranda, Kərəcdə, nə bilim, Savədə zətlər.
Bak, hətmən Azərbaycan Türkçəsində olsun. Yəni, eyni ilə Təbrizə səs olsun. Məsələn, onun gözəlliyi, özəlliyi budadır ki, Türk olsa, dərvaqə həm Azərbaycanda səs verirlər, olan səsinə səs, həm də vururlar yumruğla bu, bəq o demişdi, o satqındır, malladır, nə bilim, manquddır, o birisidir, bu birisidir ki, biz istəyirlər fars eləyir, olan ağzında. Hətta əgər olub ki, ləhcə ilə də olsa, eybi yoxdur. O, Türkü şüalə versin, elə həmən Təbrizdə verən şüalə. Bunu siz də gəbir iki dəvə tikrə edirsəz, məmnun olma. İnşallah, inşallah. Şehrin adı, təqdim eləyəm şehri bu insanlar ki, istəyirlər çıxarlar. Şehrin adı İrandır. İranın qeyrəti yox, xəlqləri saxlamağa. Şərəfi vücdanı yox, mübahisə aparmağa. Kaş gibilik olaydı savaşmağa. Gəlin birləşək dostlar, satqınlar da zar olsun. İran adıyla yığıb bu ümməti. Dünən şah bugün malla toğlayıbdı bu milləti. Qadınlar, qızlarımız çox çəkiblər bu zilləti. Gəlin birləşək dostlar, düşmənimiz zar olsun. Məzhəb adıyla kəsir millət başın. Oynadır yavaş-yavaş cəllat qaşın. Ölməz bu türk milləti, qoyun qaçın. Gəlin birləşək dostlar, hastalara ağır olsun. Adı alim İslam'a xidmət edir bu xəstəsi. Adı alim İslam'a xidmət edir bu xəstəsi. Bəsdi eydam səngisar divanəsi. Toplanın bu zülmə qarşı qadası. Gəlin birləşək dostlar, malla da rüslar olsun. Dədəm Allah gədə pastar qızı sar Allahdır. Dədəm Allah gədə pastar qızı sar Allahdır. Qadını basır daşa Allahdır. Qiyam eyləyin bu istibdada qarşı aydınlar. Gəlin birləşək dostlar, turan deyən var olsun. Çox sağ olun, Obalıqa, mənə vaxt verdiniz üçün. Mən də təşəkkür eləyirəm, sağ olun. İndi isə Əhmədinecadın bir böyük kəşfiyyatından və onun rəyaziyyatının nə qədər güclü olduğundan, iqtisadda nə qədər yaxşı başa düşdüyündən bir video var. Özünün danışığıdır. Lütfən, əgər gülmək istəyirsinizsə, bilirəm son günlərdə bir az da gülməyə də hərdən ehtiyac var. Çoxdur da, da bağışlayın, biz nə deyək. İran o qədər gözəl bir yerdir ki, onun elə bu qədər də gözəl prezidenti var. Tamam pan-İranistlərə təbrik deyirəm ki, belə bir nabıqəni, belə bir, nə bilim, ünsürü, belə bir alması tapıb, adam şəklində çəkib, salıb, ediblər İrana prezident. Belə prezidentlər İrandan, yəqin ki, İranistan və Viranistan çıxarda bilərlər. Buyurun, tamaşa eləyək. Hesap kərdim bu həm ki, bezayı hər kilo sib zəmini çəqədə masraf işi. Mərisinin bədədə 250 kilo. Allah şəhə mətəqəssəsiz, zud hesab konid, bəma bəgid dəqiqə çəqədir. 1 kilo sib zəmini 250 kilo. الان این بطری های نیم لیتری آب چنده؟ ها؟ 250 تومن، 100 تومن مال ظرفش، 150 تومن بزتیش، 100 تومن نیم لیتر، یه لیترش میشه چقدر؟ 250,000 لیتر برای 1 کیلو سیب زمینی. درست میگم اکبر احمد یا نه؟ عددها رو زر تقسیم کنیم و اشتباه نکنم، فکر نمی کنم اشتباه کرده باشم. 250 لیتر دیگه. 250 لیتر برای 1 کیلو. 250 تا 200 تومن 50,000 تومن آب مصرف میکنیم برای 1 کیلو سیب زمینی. الان 1 کیلو سیب زمینی رو زمین چنده؟ 150 تومن، ها؟ متوسط کشور رو بگیم. نباید تش نظر بکنیم؟ آقای یک کیلو سیب زمینی چقدر آب توشه؟ چقدر توسط برگ ها تبخیر میشه؟ اینه دیگه کل بوته
چقدر آب توشه، چقدر آب توی یک کیلو سیب زمینی هست، چقدر هم تبخیر میشه توسط این برگ. مصرف دیگه ای داریم آب؟ نداریم که. ما بگیم 3 کیلو آب میخواد، 5 کیلو آب میخواد، 10 کیلو آب میخواد، 50 کیلو آب میخواد، والا بیشتر نمیخواد. یعنی ما داریم چند برابر مصرف میکنیم؟ 5 برابر. در حالی که همین الان ما میتونیم این آب رو با یه تصفیه ساده کشتی کشتی بار کنیم همین اطراف کشور بفروشیم. ما حالا این نمیخوام منتشر بشه، من فکر کردم ما اصلا به جای اینکه کشاورزی کنیم در بعضی دشت‌ها بریم یه کارخونه آب بسته‌بندی آب بزنیم، آب رو به پولش بدیم به کشاورزا، درآمدشون 50 برابر میشه، بیش از 50 برابر میشه. Sen Allah'ın kudretisen, sen Allah'ın kudretisen. Duzlu deniz, duzlu deniz, yaradanın nimetisen. Yaradanın nimetisen. Duzlu deniz, duzlu deniz, yaradanın nimetisen. Yaradanın nimetisen. Duzlu deniz, duzlu deniz, bizim mavi gönlü deniz. Geceler ay çırağım, geceler ay çırağım. Ana tek izidi kucağım, ana tek izidi kucağım. Duzlu deniz, duzlu deniz, duzlu deniz, duzlu deniz. Ana teyiz bir kucağım, ana teyiz bir kucağım. Duzlu deniz, duzlu deniz, bizim mavi gönlü deniz. Bizim yine de tekniki müşkülümüz oldu. Biz herhalde sayfanı değiştirebilmirdik. Ben canlı gelebilmirdim. Bağışlasın azizlerimiz.
yeni nesillerle birlikte gördük, gördük, özüz gördük. Herhalde bu da bir fırsat oldu, biraz da güldük. Yani bir memleketin prezidenti, təsəvvür edin, reis cumhur diye bu. Her ne bileyim, ne mənə deyil. Yordum əlini getirmeyiblər ora. Gəlir, argument eləyir ki, deyir ki, sözə qulaq asın siz bilallahas. Deyir ki, yer alma əkmək yerinə, yəni kartoşka, əkməyin yerinə, üçün ona çox su verilir, biz o suları dünyaya sataq. Yer alma əkməyin deyir. Çünki deyir, suyu satsaq, daha da çox qazancımız olacaq. Bu bədbəxt oğlu bədbəxt fikir eləyir ki, bütün dünya susundan ölür. Bu letir-letir suların hesablayır ki, qiyməti neçə olacaq. Yəni, Azərbaycan dövləti, yəni bu belə deyək də, gərək götürü o Araz çayını, el oradan letiriyə bir-bir sata dünyaya, deyək ki, burada çox pul qazancımız var, pulumuz var. Yəni, bu dünya, istəyirəm bunu deyəm ki, Əhməd İnəcəd, ay bədbəxt axı, bu dünyada bu qədər əkinçilik var, qarpız düzəldən, nə bilim, əkən ki, hamıdan çox su istəyir hər meyvədən, nə bilim, yer almasından hər şeyinə. Yəni, bunların görəsən, biz ərə ağlı yox idi ki, desinlər ki, gəlin su sataq fəqət. Axı, insan sadəcə su ilə yaşaya bilər. Təsəvvür edin ki, bir məmləkətin prezidenti utanmır, xəcalət çəkmir, gəlir argümentə giribdir ki, yer alma əkmək yerinə onun suyunu sataq biz. Görürsünüz, indi Ərdəbilin yer alma əkənləri. Görürsünüz siz kimə, kimi prezident eləyib, görürsünüz siz, sizə kim dərdizi çarə eləmək istəyir. Gülməyini, ağlayın bu məsələyə, gülmək lazımdır, bu məsələyə ağlamaq lazımdır. Bu bədbəxt hələ bilmir ki, bir məmləkətin prezidentidir bu. Qayıdır, onun yerinə onun qabağında oturanlar əriyirlər, ölürlər bax. Ölürlər ki, bu nə deyir axı, belə bir şey olar danışarlar. Amma tüm bu adam prezident, rəis cümhurdur, inanın o dediklərini eləyir. O doğrudan da istəyir ki, su satsın. Bu fikir ki, dünya durur burada İrandan su isə, o İranın kəsif suyunu kim alacaq? Bu hələ başa düşməyib ki, o suyu satmaq üçün onu təmizləmək lazımdır. Onu təmizləmək üçün nə qədər pul xərcləmək lazımdır. Bu bədbəxt oğlu, bədbəxt hələ onu başa düşməyibdir. Hər suyu şüşəyə yığmırlar axı. Ondan da əlavə, əgər qərarlı hamı su sata və bu əkinçilər nəyə niyəcək? Onda hamı da yığışsın, desin, bu, elə dövlət suyu satsın, bizə pulu versin də. Bu mentalite ilə işləyirlər. Telefonlarımızdan çox yəni, qalmasın deyə bir neçəsini də qəbul edək. Deyəsən, bağışlasın, iki dənə əzizimiz telefonda durdular, kəsdilər. Yəni, bu dövlətin rəhbəri, o da Xameneyi ki, deyir ki, elə hər şey namaz qılmaqla olacaq. Bu da gəlib deyir ki, ya Hüseyn, ya Əli deyin qutarsın. Bir yerdə də səhv eləyibdir. Tüm məsələ gülməkdən gülməli olubdur biraz. Tüm Əhməd Necat çoxdur da, deməli. Mən fikirəm ki, onun gərək yadına salıydılar ki, sən Ərdəbildəsən, ya Hüseyn, ya Əli yerinə yox, ya Abbasdın, ya Həzrət Abbasdın. Tüm Ərdəbili Həzrət Abbas çox istəyərlər. Ya Həzrət Abbas, tüm mən özüm oradan olduğum üçün eyb yoxdur, deyə bilərəm. Ya Həzrət Abbas denən, hər iş düzələcək. Amma onunla da düzəlmir. İmamlarımız, peyğəmbərlərimiz deməyiblər ki, biz elə adımızı çəkin, hər şey həll olacaq. Deyib, Allah deyib, səndən hərəkət, məndən bərəkət. Özün iş görməlisən. Az otur, get, min saat otur Məkkədə, Kəbədə, peyğəmbərə yalvar. Sənə çörək verməz ki o. Deyir, açsın, get qazan, çörəyi gətir, ye. Dedim ki, ya Əli, ya Həsəndirin, ya Hüseyn, ya Əli, ya nə bilim nə. Buyurun, bir neçə telefonla qəbul edək. Binabdan əvvəl buyurun, vaxtımızdan az qaldığına görə. Buyurun Binabdan, eşidirik sizi. Əlo, Sələm Əhməd bəy. Hoş gördük sizi. Buyurun lütfən, buyurun. Əlo, Sələm Əhməd bəy. Salamlar bizdən, buyurun. Əhməd bəy, mən istəyirdim bu, Əhməd Nicatın bu sözündə deyəm ki, məyə bu, əstəğfurullah, əstəğfurullah, məyə bu Allahın əli yoxdur. İstəyirdi sulara sata da, və belə gövələndini niyə gövələndiydi ki, bunların da hamısını suyun apaq bir ayı sataydı da. Siz eşitmişsiniz, görmüştünüz bu videonu. Bu videonu görmüştünüz siz bir haftan.
Mən yox, bunu görməmişdim. İndi əlan elə baxdım, gördüm. Dedim, istəyirdim elə bunu deyəm ki, belə bir dəfəli papaz sular satardı da, bir belə görəndə de, bunların hamısını da heç birində çıxartmazdım, satardı da sular. Bəli, bəli. Hər halda bu da, bana yani, rəis cümhur budur. Buna deyərəm rəis cümhur. Təşəkkür edirəm. Bəli. Sağ olun, sağ olun. Biraz da gülməyə keçdi söhbətlərimiz. Kərəcdən eşidəcək, sonra Avropadan. Önümüzdə böyük təzahüratlar var. Fikirləri öyrənmək istəyirik. Gülmək bir yana. Buyurun lütfən. Alo. Xoş gördük sizi. Salam Ahmet bəy. Salam. Yorulmayasınız. Çox sağ olun. Buyurun. Ahmet bəy, bugünkü günü Birləşmiş günü kollu Azərbaycanlılara, kollu tühlərə təbrik deyirəm. Sizə də təbrik deyirəm Ahmet bəy. Sağ olun. Çox xoşam. Çox sağ olun. Ahmet bəy. Buyurun. İstəyirəm deyəm ki, kollu Azərbaycanlılara, kollu tühlərə deyirəm. Bu səddər fəqat bu Urmu gölü səddərin suyu ilə dolacaqdır. Nə cür? Biz kolli Azərbaycan, kolli şəhərlər, Tehran, Kərəz, Təbriz, Urmiyyə, Ərdəbil, kolli şəhristanlar, çoxlar ki, tühnəşindilər. Hamımız gərək, bizim rəhbərlərimiz bizə bəyanə verilər, biz çıxaq bir gündə çıxaq işiyə. Bir gündə çıxaq işiyə, ta eləyə bilərək o səddəri suyun açdıraq, əvvəlim... Hədəfimiz olsun ki, o Urmu gölünü dolduraq. İçimizi də mehr gəlir, mehr gəlir. Gərək el eləyək ki, yine hey təzahürat qoşu sərəm. Hey təzahürat qoşu sərəm. Hamımız birləşək, işimiz peşəmiz, ola fəqət eşik, xiyabanlayda olaq. Evdə olmayaq, hamımız sökülək. Ayvatlı, uşaqlı, kişili, böyüklü kişili. Hamımız sökülək işe, təzahürat eləyək, ta istəyək bizim də mədarisimiz olsun. Biz də öz dilimizdə məktəb atılsın bizim üçün. Bəli. Əhməd bəy, biz də sizdən istəyirdim. Bəli. Yaşayasan, sağ ol. Biz də istəyirdim o əhsablar ki, birləşib nə? Çünki bizim məlumatımız azdır İranda, biz tühlər. Ola ki, siz öz olayı qonaq çağırasınız. Bəli. Danışalı eləyələr. Bəli. Bizə bir yolcaq göstərələr. Bülax da bizim deyəcəm məmləkətimiz yoxdur. Bizim siyasət mədarımız yüz istəyən bu sözü də deyirəm. Cələfələr qurulsun, bülax, onları da tanıyaq. Olay da bizə yol göstərsinlər. Siz çox bizi agah eləmişsiniz, Əhməd bəy. Bəli. Yaşayasın. Çox sağ olun. Çox təşəkkürlər. Yaşasın Azərbaycan xalqı, yaşasın. Başıma dolanma. Sağ olun. Allah eləməsin. Anamızsız, əgər yaşısınız ya da bacımızsız. Hər halda təşəkkür eləyirəm telefonunuzdan. Həmişə enerji verirsiniz bizə. Biz elan eləmişik ki, çox sağ olun. Biz elan eləmişik ki, hər vaxt ki Azərbaycan təşkilatları işbirliyindən danışır, biz onların qulluğundayıq. Televizyona da gəldilər, o gün danışdılar. Daha da çox onların hamısına zaman ayıracaq. Hamısına, bir-bir. İş birliyinə gəlməyənə də bağışlayın, biz zaman ayırmayacaq. Ona görə yox ki, onların əleyhinə cəbhə tuturuq. Ümid edirik ki, onlar da bir gün gəlsin. Sadəcə bu enerjimizi o birlikdə işləyənlərə qoymalıyıq. Yəni, o mənada deyirəm. Onun üçün bu verilişlərimiz, bu haqda verilişlərimiz olacaq. Sözümüzdə həmişə biz sadiq qalmışıq. Bu məsələyədə də sadiq qalacaq. İnşallah gələcəkdə görəcəksiniz ki, təşkilatlarımız necə birlikdə özlərini güclü hiss eləyirlər. Avropadan bir telefonumuzu qəbul edəyik, sonra başqa telefona keçəcək. Avropadan buyurun lütfən. Alo, salam. Xoş gördük sizi, buyurun. Xoş gördük, bəzi. Sağ olun. Niyə salam deyəm, sizə də bir şey eləyəm. Xoş gördük sizi, sağ olun. Mən Avropadan qatılıram. Bəli. Bugün Əhmədənən bir vaxt yatımdan televizyonu açdım internetdən. Bəli. Deməliyəm ki, önəmli sözə toxundunuz. Biri Bəli, biri nə idi? Elə bil ki, səssiz telefonunuz kəsildi. Bir də eləyə bilsə zəngirin Avropadan idiniz. Urmiyədən bir telefon qəbul eləyək. Avropadan olan dostumuz bağışlasın. Telefon bizim tərəfdən olmadı hər halda. Mümkün olsa zəng eləyəsiniz. Urmiyədən buyurun. Bəli, Urmiyədən. Mənəm? Bəli, buyurun. Sizsiz, buyurun. Xoş gördük, Əhməd bəy. Xoş gördük sizi. Bir danışmaq istəyirəm ki, bir dənə məsələ vardı. Bəli. Bir dənə şah ölən zamanda bir dənə çox pis iş görmüşdü. O oğluna vəsiyyət edir ki, oğul, məni burdan bir dənə çox tümmətin zəhəcəklə. Oğul deyir ki, ata, sən yatcınan, mən qoymam sənə tümmətin deyərlər. O qədər ondan pis işlər görür ki, ondan sonra deyirlər, yüz rəhmət bunun atasına. Bəli, bəli. Bizim məmləkətimizə də gələnlər beləntə bir işlər görüblər. Şükür Allah, bütünü beləntə işlər görənlərin bütünü faslardan olubdur. Mənim təhsilə bir dənə düşüncəm vardı. O adamlar ki, çıxanmırlar eşiklə. Onların əqlindən ailə üzrələr var, mədrəsəyə gedənlər var.
Yığışan mehr ayında ya bir günü deyalım ki, aylarla koymayalım uşaqlarımız məktəbə gedə. Bu dilimizi korumaq üçün. Ondan belə də xob da mübarizələrimizi aparıq da, halal sözümüz deyirik ki, inşallah qoruyaq ki, qoymayalım. Bu gözəl, duzlu dənizimiz quruyaq. Sizə bu qədər salamlar deyirəm. Sağ olun. Çox təşəkkür edirəm. Biz də, mən də təşəkkür edirəm sizdən. Avropadan nümrə 2, buyurun lütfən. Sonra Avropadan nümrə 1. Avropadan buyurun lütfən. Hər vaxtınız xeyir olsun Əhməd bəy. Xoş gördük sizi. Evet, tamam Azərbaycanlılara öz məhəbbətimi bildirirəm. Bu Əhməd Nəcat görürüz nə qədər axmaq, anlamaz, əbləhdi, qəlğək. Yenə nə qədər dəlğə, şanın savadın yoxdur. Suğun vahidi əndazə girir, suğun əndazə girini vahidi. Litridir, nə kilo. O da, ay qanmaz, eşək, sən nə eşək? Da elə onları boş verir. O kilo olandı da, kilo olandı satır. Olsun. O kilo ilə deyir, vahidi əndazəyə girir, su litri ilə deyir, su litri ilə deyir, kilo ilə deməzdir. O badımcandır ki, kilo filan olurlar. Həmin yer alma ki, deyir, onu kilo ilə hesab edirlər, nə litri ilə, su 2 litri ilə. Deyir, su neçə kilo olar, görür neçə kilo olacaq. Mən bir də istəyirəm Azərbaycanlılardan xahiş edəyəm ki, bu Urumiyanın suyu qurulmağı, yəni Azərbaycanın yoxluğu və o millətləri bir-birindən aralı salmalı, onları dərbədər eləmək və heç vaxt türklər bir-birinin kənarında olmayalar, həməşə xəfaqanda qalarlar. Bunlar hər nə istəyirlər, türklər ilə eləyərlər, çünki hərə getdi bir dəriyə, hərə getdi bir dağadaşa, orada kim kimin yanında olacaq bir-birinə səs verələr, əl-ələrə verələr. Bu gölün qurumağı fəqət odur. Siyasət budur ki, türkləri bir-birindən uzaq saxlayalar. Yine sağ olunuz, ümidi varam ki, Azərbaycanlılar fəqət qalsınlar ayağa. Hər gün təcavürat eləsinlər. Mən də təşəkkür edirəm. Artıq da sözüm yoxdur. Çox İnşallah. Var. Muğandan, Avropadan nümrə bir icazə versə, Muğandan tez alaq, Avropadakı dostumuzu götürün. Əgər lazım olsa biz də zəng eləyə bilərik. Bəli, salam. Muğandan buyurun. Salam, sonra Ahmet. Avropaya qayıdır. Salam, buyurun. Ahmet. Salamlar. Bizim bu rəis, eşya kafa rəisi umurumuz. Bilmir ki, hələ bir növəsi satır, üçüncü kişilərin əli ilə satır. Bu suyu nədir satır? Hansı su? Öz dedin hansı su? Təmiz də dəyləq olsun. Öz də deyir ki, şorludur, nəm təmiz də. Ha, bunu... Bu çaddan Nikaraguladan bir kişi verir ki, adı bilinmir, növcü olan əlindən satır. Bu nədir? Gedib su satacaq. Millətimizi bu zırallanır bu. Su alverçi. Bundan sonra onu deyəcək ki, su Əhməd inəcəm. Bəli, çox təşəkkür edirəm. Avropadan nümrə bir, buyurun lütfən. Alo. Bəli, buyurun lütfən. Alo. Xoş gördük. Buyurun lütfən. Xoş gördük. Zəhid, mən Avropadan qatıldım. Dayaq elə bir danışıqdım. Bəli, danışığınız deyil, əvvəldə kəsildi. Odur ki, əvvəldən deyə bilərsiniz. Buyurun. Bir dəşik edin, bəli. Buyurun. Bu ay Əhməd İnirət və Əmsalı bu adamlar çox gəlib də, çox gəlib də. Bəllidir. Bunu yaycız əlləri qalınlarsın. Hamı edə də, Türk millətinə də Azərbaycanın hamıya aydın aşağıdır ki. Onun danışmağı üstə bəllidir ki, nədir. Amma Urumiya gölü bizə çox önəmlidir. Urumiya gölü bizim varlığımız və qaldığımız. Urumiya gölünə oradan kiməmizdən Avropada əyri oturaq düz danışaq öz bilimiz. O həddə geniş işlər getməli. Getdi, əlləri var olsun. İşləyənlərin əlləri var olsun. Amma bizə indi bilirsiniz, hamı Urumiya gölü varlığımız olduğuna görə biz bir savaşıq. Bu savaş bilim savaşıdır, informatik savaşıdır. Öncə içəridəkilərin əlləri ağrımasın ki, bunun qabağında dayanırlar və onlar birləşsələr güc qalxacaq. Amma informatikin içəridən işə çıxması, itilatın içəridən işə çıxması çox təsindir. Bu, Urupadakıları. Bu, Urupadakıların, mən Urupada olan insanlardan, Azərbaycan türklərindən istəyirəm ki, birləşsinlər sizin hey təkid elədiniz təşkilatlanma, bəlkə bir itilat informatik üstündə birləşməkdir. Bu birləşmək Avropada böyük-böyük mərkəzlər məliyyəndir. Və bunu biz burada bildirməliyik tüm dünyaya ki. Urumiya gölünün qurulması Azərbaycan türklərinin təhsili yox. Bəlkə o bölgəni bütün sorğun altına aparır. Bu bir bəşəriyyət sorğunudur. Bunu da bölümlər, bölücülər çoxlu danışdılar. Bəlkə
coğrafiya baxışından, bəlkə bilmirəm, siyasi baxışından hər yerdən baxmaq ola bilərsiniz. Amma önəmli söz budur ki, bugünləri Azərbaycan Türkiyə orada yaşadığına görə bir politika da getir orada. Və bu politika çox zorludur təbii işlərin üstündə. Ona görə bizim burada Avropada və Amerikada suçluğu boynumuza suçluğu işlərdən biri bu, bunu gücləndirmə, bu itilatı gücləndirmə, bu xəbərləri yaymaq. Bilmirəm stratejiyə bu stratejidən nə cür işləmə ola, mən çox başarılı deyirəm, amma insanlar varlar ki, bu işi işlirlər. Biz Avropada olduğumuza görə, yaşadığımıza görə bunu çox hiss eləməz. Və indi də hiss eləməz. Bu çoxu adamların əlində ki, göçgəlləri var, vətan yenilməz. Azərbaycan Türk millətinə də içəri istəyim budur. Biz eşikdə olduğumuza görə sizdən üzr istəyirik ki, içəridə bir iş görəm. Canımız içəridə olmasa da, könlümüz, ruhumuz içəridə. Sizin ayağa qalxmağınız təhsil sizi saxlamayacaq, geçətməyəcək. Bəlkə bizim geçəcək varlığımızı da qalxıracaq ki, bu geçəcək varlığımızı yalancı tarixlərin altında yatırdıqlar. Bu qalxmaq, bu yalancı tarixləri də tozun silib, doğru tarixi qalxıracaq. Bu təhsə urumiyyə deyil. Məndən bu qədər arz edirəm. Mən də çox sağ olun. Açılmış ola və toplumumuz açılmış olsun və bir müstəqil dil baxışından, ölkə baxışından bilmirəm, o gələcəyin sözüdür. Amma indi isə bir toplumun sözü açılsın dünyada və hamı bilsin ki, oradan nə gedir. Mən də təşəkkür edirəm telefonunuzdan, fikrinizdən, zəng elədiyinizdən. Dostlar ki, zəng elədilər. Da, vaxtında ala bilmədik, telefonları kəsildi. O dostlar ki, indi xəttdədilər. Biz hamısını bizi məşğul vurduq ki, telefon ala bilməyək. Çünki vaxtımız qutarır. Amma verilişimizin əvvəl qismətində biz bir biz bir video yaydıq ki, o videoda bir mütəxəssis suistən Urmiya Gölünün quruması haqqında, Əli Məhəmməd haqqında elmi araşdırmaya görə deyir ki, Urmiya Gölünün qurumasının əsas səbəbi səddlərdir, dövlətin öz əlindədir bu iş və Urmiya Gölü tarix 2027 min il içində heç vaxt qurumayıbdır. O müsahibəni yenə də yayırıq. Əziz dostlarımızdan biri ki, bizə e-mail yazıbdı ki, Köylündəki təzahürat haqqında məlumat versin Rıza qardaşımızdan. Çox-çox üzr istəyirəm, vaxtında mən oxuya bilmədim, indi də vaxt keçibdir. Xahiş elərdim ki, o haqda sabahın verilişinə özü hazırlayın. Sabahları təzahürat haqqında həm Köylündə, Frankfurtda, hər yerdə vardı. Bilgimiz olsun, əgər mümkün olursa, özünüzün də vaxtınız olmasa bizə yazın, biz özümüz deyərik. Çox da sevinirik ki, bu piketlər olur Avropanın müəyyən yerlərində. Amma əsl təzahüratımız hələ qabaqdadır. Ən böyük, ən şanlı günlərimiz qabaqdadır. Ona hazırlıqlar dərin olmalıdır, dərin getməlidir. Azərbaycanın şəhərlərində təşkilatlar qərarını verirlər və zaman da, tarix də, məkanlar da, hamısı, saat da, hamısı elan olunacaq, televiziyondan da biz elan eləyəcəyik. Onun üçün o müsahibəni bir daha yayırıq, fars dilində olduğu üçün bağışlasın dostlarımız, amma xülasəsini mən dedim. Ondan sonra xəbərlərimiz gedir. Sabah Mətin Purun haqqında ad günü, Mətin Purun, Səid Mətin Purun ad günüdür. Onun adına görə o günü siyasi zindanlara məxsus qoymuşuq, vermişik, itab etmişik. Onun üçün sabahın verilişinə bir çox əzizlərimiz də qoşulacaq. İndidən hamınızı dəvət edirik. Bizimlə olduğunuz üçün sağ olun, salamat qalın, Günas TV ilə qalın. Yaşasın təşkilatlarımızın, şəxslərimizin Urmiya Gölü hadisələri haqqında birləşməsi. Bizimlə qalın lütfən. محمود احمدی‌نژاد رئیس جمهوری ایران میگوید خشک شدن دریاچه ارومیه طبیعی است و این دریاچه هر 500 سال شرایطی مشابه پیدا میکند. آقای احمدی‌نژاد گفته 500 سال پیش هم با 300 میلیمتر کاهش بارندگی در این منطقه دریاچه ارومیه چنین وضعیتی پیدا کرده بود. در ماه‌های اخیر روند رسیدگی به خشک شدن دریاچه ارومیه باعث انتقاد و اعتراض در بعضی از شهرهای ایران شده است. علی محمدی پژوهشگر رشته زمینشناسی در دانشگاه زوریخ و سرپرست طرح تحقیقات دریاچه شناختی دریاچه ارومیه است که پارسال و از طرف سازمان زمینشناسی ایران در دریاچه ارومیه
انجام شده. آقای محمدی، شما بر اساس تحقیقاتی که کردید، آیا صحبت‌های آقای احمدی نژاد رو درست می‌دونید که هر 500 سال این اتفاق برای دریاچه ارومیه افتاده؟ ببینید، با توجه به حساسیتی که خشک شدن بزرگترین دریاچه ایران یعنی دریاچه ارومیه در واقع داشت، ما در سال 2009 طرح مطالعات جامع دریاچه ارومیه یا ارومیا لکلیمینولوژی رو مطرح کردیم در سازمان زمین شناسی، که جا داره الان من از ریاست سازمان های مهندس کره و سایر همکارانمون که ما رو در این طرح یاری کردن تشکر کنم. این مطالعه در واقع جنبه‌های مختلفی داشت. یک مطالعه جامعی بود. یکی از این جنبه‌ها در واقع مطالعه پالئوکلیماتولوژی یا تغییرات اقلیم گذشته بر اساس مطالعه رسوبات بستر دریاچه ارومیه بود. ما بر این اساس در 40 روز مأموریتی که در دریاچه ارومیه داشتیم، در سواحل غربی 16 تا مغزه رسوبی از بستر دریاچه تهیه کردیم که این مغزه‌ها عمقی معادل تقریباً 700 سانتی متر یا 7000 میلی متر داره، که سنسنجی به روش کربن 14 نشون داد که این رسوبات سنی معادل 27000 سال دارن. مطالعه دقیق این رسوبات و رخساره‌های رسوبی نشون داد که علائم از خشک شدن در طی این 27000 سال در دریاچه ارومیه دیده نشده. ببینید، دریاچه ارومیه یک دریاچه شوره. اگر در واقع خشک شدن مثل الان در دریاچه ارومیه اتفاق افتاده باشه، ما باید لایه‌های نمک یا لایه‌های رسوبات تبخیری مثل جیپس رو در داخل رسوبات ببینیم، و یا لایه‌های قرمز رنگ که در نتیجه برخورد در واقع در معرض قرار گرفتن رسوبات با اکسیژن هواست رو در داخل رسوبات ببینیم، که ما چنین چیزی رو ندیدیم. البته قبل از ما مطالعات دیگه هم روی دریاچه ارومیه، در واقع مغزه های دریاچه ارومیه صورت گرفته. به عنوان مثال در 1985 کریکلز، مرحوم کریکلز که پدر دریاچه شناسی دنیاست، مطالعاتی با آقای مهندس شهرابی روی دریاچه ارومیه داشتن، مغزهای تهیه کردن که در اون مغزها هم چنین چیزی دیده نشده. وزارت راه در بزرگراه شهید کلانتری در محل احداث پل تعدادی مغزهای به عمق 100 متر که مغزهای واقعا خوبی بودن تهیه کرده بود، که موضوع پایان‌نامه کارشناسی ارشد بنده در دانشگاه تهران هم 4 تا از این مغزها بود، که در داخل این مغزها ما شواهدی از خشک شدن در واقع دریاچه ارومیه در طی دوران گذشته رو نداشتیم. بله، ممکنه چنین اتفاقی برای دریاچه ها و پلایه های کوچکتر در واقع دریاچه های شور مثل جازموریان، دریاچه نمک یا حوض سلطان ممکن اتفاق بیفته، ولی در مورد دریاچه ارومیه چنین چیزی دیده نشد. اما آقای محمدی، همونطوری که خودتون هم میدونید، در فاصله سال 1995 تا 2000 کمبود باران بود که به هر حال به نوعی علائم خشکسالی رو میشد دید. این علائم طبیعی هست برای به طور مثال دریاچه ارومیه یا نه عوامل انسانی هم دخیل هست؟ ببینیم، ما خدمت شما عرض کردم مطالعه دریاچه ارومیه یک مطالعه جامعی بود، در واقع ابعاد مختلف مطالعات، مطالعه هیدروژئوشیمی یا مطالعه آب دریاچه بود، رسوب شناسی بود، مسائل محیط زیستی بود. یکی از این جنبه هایی که در واقع ما مطالعه کردیم تفکیک عوامل انسانی از عوامل طبیعی در خشک شدن دریاچه ارومیه بود. ببینید، تغییرات تراز آب دریاچه ارومیه یک در واقع یک دوره 80 سالش موجود است. برای اینکه بتونیم ما در واقع میزان تاثیر اقلیم رو بررسی کنیم، ما اومدیم از آمارهای سازمان هواشناسی که در واقع استانداردترین مرجع موجود در ایران هست، اومدیم برای 11 تا ایستگاه سینوپتیک که در حوزه آبریز دریاچه ارومیه بود یک در واقع میانگین 25 ساله رو در آوردیم برای 11 ایستگاه. نمودارش رسم شد. وقتی دو تا نمودار تغییرات تراز آب دریاچه ارومیه در کنار تغییرات میزان بارندگی قرار داده میشه، در واقع این نمودار به دو قسمت تفکیک میشه. قبل از سال 2000 در واقع این دو تا نمودار با هم همخوانی دارن، یعنی زمانی که بارندگی ها بیشتر میشه سطح آب دریاچه میاد بالا، بارندگی ها کمتر میشه میره پایین. ولی از سال 2000 به بعد، با وجود اینکه میزان بارندگی ها افزایش پیدا کرده و به در واقع میانگین دوره های قبل رسیده، یک مقدار کمتر ولی خب خیلی نزدیکتر، ولی باز دریاچه ارومیه روند خشک شدنش ادامه پیدا میکنه. این زمان زمانیه که ما احداث سدها رو در حاشیه دریاچه ارومیه و رودخونه های دریاچه ارومیه داریم. در واقع این نشون میده که با وجود اینکه بارندگی ها به حالت در واقع معمولی برگشته، ولی به علت احداث سدها آب در واقع وارد شده به دریا، به حوزه آبریز دریاچه پشت سدها جمع میشه و ورودی به دریاچه خیلی کم شده. به خاطر همین علت هم دریاچه روند خشک شدنش رو از سال 2000 تا الان با یک سرعتی طی کرد.
متشکرم از شما علی محمدی پژوهشگر رشته زمین شناسی در دانشگاه زوریخ.